kocalanmaz dedi. Bir ferdiş şey yok. Hayır, nerede tuzlu sular he? Osman deyər alma əsa, 80-ində batma yasa, 90-ında batma yasa. Hər kim 100 il yaşamasa günah onun özündədir. Onunda tullan, 20-də öylən, 30-da tullan, 40-da ağıllan, 50-də hallan, 70-də dillən, 80-də yallan. 90'da çullan, yüzünde yollan. Hem sersi hocam sizi de başarılı. 37'yle kaldı, neredesin? 80'inde sinir iner gözüne. 90'ında kubar konar gözüne. Koroğlu dersin ki yettin yüzüne, uca dağ başında kola benzersen. Deyirlər ki, qocalmışsan, hər yaranan qocalanmaz. Qocaldıqca ucalmışsan, hər qocalan ucalanmaz. Məsbindirə sağlamam, mən sevəm bu qayrətlər sevməm. Mənzil uzaq, ömür azdı. Bir yan xəzan, bir yan yazdı. Qoca dünya sehirbazdı, heç kim ondan siralanmaz. Var ol.